Yaşar için qəhrəman böyütmüşsünüz. Sağ olun. İsmayıllı rayon icra hakimiyyətinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin İsmayıllı rayon şöbəsinin təşkilatçılığı ilə aprel qazisi Yaşar Ağayevlə görüş keçirilib. Rayon icra hakimiyyətinin mavini, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin İsmayıllı rayon şöbəsinin rəisi, gənclər və idman dairəsinin rəisi, Qarabağ əlilləri cəmiyyətinin sədri və digər rəsmilər aprel qazisinin evində olublar. Onlar Yaşara aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə öz təşəkkürlərini bildirib, qayğıları ilə maraqlanıblar. Yaşara tezliklə sağalması və öz təcrübəsini gələcək nəsillərə öyrətməsi arzulanıb. Yaşarla aprel döyüşlərində iştirak etmiş igid qəhrəmanlarımızın haqqında söhbətlər aparılıb, onların qəhrəmanlığından bəhs olunub. Yaşara aprel şəhidi Mikayıl Vahabovun xatirəsinə həsr edilmiş şəhidliyi aparan sevgi kitabı təqdim edilib. Aprel qazisi və valideynləri onlara göstərilən diqqət və qayğıya görə təşəkkür ediblər. Gənclərə arzum od ilk növbədə möhkəm can sağlığı, torpaqlarımızın inşallah azadlığı, onların əli ilə biz görərük, arzum budur. Yəni düşmənə nifrət və həmişə düşmənə qalib gəlməklərimizi arzulayıram. Bir də vətənə məhəbbət. Onlar bizim qəhrəmanlıq nümunələrimizdir. Biz onlarla fəxr edirik və həmişə onların yanında olacağıq. Qələbə bizimdir, bizim də olacaq. Çox yaxşı olduğu bizim hamımızı sevindirir. Məni Yaşar Ağayevin bir sözü çox şad etdi. Dedi, bu qələbəmiz yaxın günlərdədir. Bu günə az qalıb.